Oktay Kamil Sömür. Koş bunu Wi-Fi ile dişim. Reşat İlyasov. Temiz astara düyüsüdür, ha? Maşallah başın çıxın. Evet. Sizin fərqliliyiz bilirsiniz nədədir? Bir dənə mahnı oxudu, sonra ondan sonra oxumadınız ki, bu iş deyil də, halaldır sizə ki, ondan sonra heç mi oxumadınız? Oktay Kamil də meyxana deməyə başlayanda ə eləyir. Məyəm məliyirəm, əliyəndə üzəyir mənə qoyunu nə fərq var. Əliyəsov, mən indi neçə ildir bu sənətdəsində sizin praktikası yox. Stalist insalatın reseptini bilirsiniz. Makyajlı dünya gözəli. Makyajsız orangutansan, silikon koymak şotuna deyəsən mamlımatansan. Fəlidən doğru xəbər. Xüsusi sponsorlar Bizon, Hyper Gips məhsulları, Evin Az, Slippers uşaq bezləri, sponsor Çiko Günəbaxan tumları. Şənbə günü 19:30-da Xəzərdə.